Əziz diaspora info saytının izləyiciləri, hörmətli oxucularımız, söz verdiyimiz kimi dünyada yaşayan Azərbaycanlılarla sizi tanış etməyə davam edirik. Əkbər Ramazanov da Azərbaycanlıdır, Dnepropetrovskda yaşayır, Naxçıvanın Ordubad rayonundandır, iş adamdır. Buyurun Əkbər müəllim, zəhmət olmasa bu Dnepropetrovsk şəhərinə necə gəlişinizlə bağlı, burada görülən işlərlə bağlı bir balaca bizə söhbət edin. Mən Aşıqdə ümumiyyətlə hərbiçi olmuşam. 92-ci ildə Zabaykalsk okrugdan bura period almışam. Lvovski oblast, Qora Kirinqrad. Gəlmişə burada hərbiçi olmuşam. Hərbiçi olandan sonra SSR dağılıb, SSR dağılandan sonra Ukraynanın vətəndaşı olmuşam. Hərbiçilikdən çıxmışam. Çünki SSR dağılandan sonra hərbiçilikdə qalmağın fikri yox idi. Sonra Azərbaycana qayıtmışam bir müddət. Bir müddət bir yıl Azərbaycanda olandan sonra isə təzədən Ukrayna qayıdıb iş adamına çevrilmişəm. Yaxşı, bizim diasporamızda necədir işləriniz? Gəlib gedirsiniz mi? Azərbaycan diasporası. Bizim sıx əlaqələrimiz olubdur. 90-90 illərdə həqiqi mənada kilsə girdirdik. Hər 5-ci günlə orada yığışırdıq. Bizim özümüzün orada bir binamız var idi. Bu binaya yığışırdıq. Ayın müəyyən günləri isə dövlət adamları ilə, yeni Ukraynanın dövlət adamlarının görüşümüz olurdu. Sonra da məsələn diasporda məsələ üçün bir balaca dəyişiklik olduğuna görə. İndi mən baxıram ki, həqiqi mənədə diasporumuz bizim təzədən qüvvəyə minməyə vaxtdır. Biz fəxr edirik ki, Azərbaycanın belə burada diasporları var. Dövlət organları tərəfindən həqiqi mənədə qəbul olunur, sayılır, necə deyərlərsə. O bizim fəxrimizdir. Təşəkkür edirəm müsahibə üçün. Çox sağ olun.